Bugün uğursuzluqla nəticələnən Daşaltı əməliyyatından 30 il ötür. Əməliyyat Şuşanın Daşaltı kəndinin azad olması məqsədi ilə 1992-ci il yanvarın 25-dən 26-sına dək davam edib. Həmin əməliyyatlar zamanı hərbçilərimiz pusquya düşüb, xeyli sayda itkilər olub. 44 günlük vətən müharibəsində müzəffər Azərbaycan ordusu Qarabağı, o cümlədən Daşaltını azad edib. İkinci Qarabağ müharibəsində Azərbaycan əskərinin sərras atəşi nəticəsində hər gün xeyli sayda canlı qüvvə və texnika itkisi verən erməni silahlı qüvvələri çıxış yolunu Daşaltıdan geri çəkilməkdə görüblər. 2020-ci ilin noyabrında Şanlı Azərbaycan ordusu 1991-ci ildən etibarən erməni silahlı dəstələrinin nəzarəti altında olan Daşaltı kəndini işğaldan azad edib. Bununla da uğursuz Daşaltı əməliyyatının qisası alınıb.